Novxanada qətl hadisəsi olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Sumqayıt Şəhər Polis İdarəsinin 1-ci polis bölməsinə sentyabrın 29-da saat 3 radələrində Novxanı bağlar sahəsindəki evlərin birində Tovuz rayon sakini Rənöqt Əlixanovun həyətinə girən 40-45 yaşlı kişini külünglə qətlə yetirib meydini yaxınlığındakı bağ evinin həyətində bastırması barədə məlumat daxil olub. Dərhal şəhərin polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Meyit ekshumasiya edilib, şəxsiyyətin müəyyən edilməsi istiqamətində tədbirlər görülür. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Əlixanov şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil verilib. Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır.